Şabran rayon yol polisinin dövlət yol polisi bölməsinin əməkdaşları qaydaları köbut şəkildə pozanlara qarşı nəzarət profilaktiki tədbiri keçiriblər. Şəhərin müxtəlif ərazilərində təşkil edilən tədbir zamanı bəzi sürücülər yol hərəkəti qaydalarını pozaraq piyadalara yol vermədiyi üçün dövlət yol polis əməkdaşları tərəfindən cərimə ediliblər. Eyni zamanda bəzi piyadalar da yolun onlara aid olmayan hissəsindən keçərək nəqliyyat vasitələrinin hərəkətinə mane olublar. Həmin şəxslər barəsində qanuna müvafiq tədbirlər görülüb. Yol nişanlarının qarşısında maşın saxlayan, piyada keçidlərində taksi fəaliyyəti ilə məşğul olan sürücülər də məsuliyyətdən kənar qalmayıblar. Nəzarət profilaktiki tədbirlər zamanı qaydaları pozan vətəndaşların diqqətinə çatdırılıb ki, təyin olunmayan yerlərdə yolu keçmək onların həyatları üçün təhlükə doğurur. Eyni zamanda nəqliyyat vasitələrinin yoluna çıxaraq sürücüləri də təhlükə yaratmaq olmaz. Dövlət yol polisi qəza baş verməməsi üçün qaydalara əməl etməyi tövsiyə edir. Qeyd edək ki, bu kimi tədbirlərin mütəmadi olaraq keçirilməsi nəzərdə tutulur. Xanım Mircəfərli, Xanım Məmmədova, Dünya TV.